Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 16-sında Bakıda və Abşeron yarımadasında hava günəşli olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 35-39 dərəcə, bəzi yerlərdə 40 dərəcəyə dək isti, Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 55-60% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 42 dərəcəyə dək isti, dağlarda gecə 14-19, gündüz 26-31 dərəcə isti olacaq.